biz əsasən narahat edən Ələsgər Məmmədli səhəti ilə bağlıdır məsələdir. Məlum olduğu kimi bu barədə artıq mətbuatda da deyilir. Onun səhətində ciddi problemlər var. Biz onun nə müayinəsini, nə müalicəsini təmin etmirlər. Bakı Apellyasiya Məhkəməsində Toplum TV-nin həm təsisçisi media eksperti Ələsgər Məmmədlinin ev dustaqlığına buraxılması ilə bağlı şikayətə baxılıb. Məhkəmə şikayəti təmin etmədi. Bu barədə vəkili Fəxrəddin Mehdiyev bildirib. Vəkil deyir ki, Ələsgər Məmmədli barəsində cinayət işinin açılması üçün heç bir maddi və hüquqi əsas yoxdur. Ələsgər bəyin səhətindəki ciddi problem bizi narahat edir. Vəkilin sözlərinə görə cəza çəkmə müəssisəsində Məmmədlinin müalicə və müayinəsi təmin edilmir. Bu günləri Apellyasiya Məhkəməsində Ələsgər Məmmədlinin apellyasiya şikayətinə baxıldı. Xətai rayon məhkəməsində bir ev tutsağından bağlı qərar qəbul olunması üçün müraciət etmişdik. Xətai rayon məhkəməsi həmin qərarı deməli təmin etmədi və ev tutsağında saxlanılması barədə qərar qəbul etdi. Həmin qərardan apellyasiya şikayəti verilmişdi. Bu günləri ona məhkəmədə apellyasiya məhkəməsində baxıldı. Və çox təəssüf edir ki, Xətai rayon məhkəməsinin qərarını qüvvətə saxlanılır. Apellyasiya məhkəməsinin dəlilləri ilə ibarətdir. Yəqin ki, əsas suallardan biri bundan ibarətdir. Deməli, ümumiyyətlə, Ələsgər Məmmədli barədə həbs qətimkan tədbirinin seçilməsi və cinayət işinin başlanmasının biz bunu dəfələrlə demişik, maddi hüquq əsası yoxdur. Yəni, verilən iddiamda iddiamı təsdiq edən sübut və dəlil mövcud deyil. İkinci məsələ isə prosessual əsaslar mövcud deyil. Həbs qətimkan tədbiri məlum olduğu kimi müstəsna prosessual məcburiyyət tədbiridir və o yalnız deməli, təqsirləndən şəxsin şəxsiyyəti, səhəti, ailə vəziyyəti nəzərə alınmaqla belə bir qərar qəbul oluna bilər. Biz əsasən narahat edən Ələsgər Məmmədli səhəti ilə bağlıdır məsələdir. Məlum olduğu kimi bu barədə artıq mətbuatda da deyilir. Onun deməli, səhətində ciddi problemlər var. Biz onun nə müayinəsini, nə müalicəsini təmin etmirlər. Həsadət əsasən bununla bağlıdır. Heç olmasa humanitar bir tədbir kimi, insani tədbir kimi onun ev tutsağına buraxılsın və müalicəsi ilə, müayinəsi ilə məşğul ola bilsin. Biz buna müdafiə tərəfi olaraq nail ola bilmirik. Həm də ki, o xəstəni elədi ki, məlum olduğu üçün o dönməz proseslərdə gedə bilər. Onun səhətində ağırlaşmalar gedə bilər. Ona görə bu çox ciddi və narahat edici məqamdır. Lakin məhkəmə bizim arqumentlərlə razılaşmadı və Xətai rayon məhkəməsinin qərarını qüvvətə saxladı. Çox təəssüf edirik. Bu Ələsgər Məmmədli həm şəxsiyyətinə görə tanınmış ictimai xadimdir, böyük ziyalıdır, həm də ki, tanınmış hüquqşünasdır. Məhkəmə bütün bu arqumentləri heç bir şey nəzərə almayıb, yenə də onu qərarı qüvvədə saxlanmasını çox qanunsuz, ədalətsiz və qeyri-insani hesab edirik. Çünki, ümumiyyətlə, cinayət qanunvericiliyinə görə cinayət hüquqi xarakterli tədbirlər qeyri-insani xarakter daşıya bilməz, işgəncə xarakteri daşıya bilməz. Artıq qeyri-insani xarakter və məqsəd daşıdığını biz şahidə oluruq. Çox təəssüf edirik.